Doktor, prezervativ HPV-dən qoruyur. Xeyr, təəssüflər olsun ki, qorunmalı cinsi əlaqədə belə bu virusa yoluxmaq mümkündür. Doktor, HPV zilləri öz-özünə yox olur. Xeyr, təəssüflər olsun ki, human papillomavirus pozitiv olan pasientlərdə kondilomaların varlığı və qaşınma, göynəmək, qıcıqlanma kimi əlamətlərin olması virusun yayılaraq artmasına səbəb olur. Virus əleyhinə preparatlar təyin edilməsə, immun sistemi gücləndirilməsə və kondilomalar təmizlənməsə, təəssüflər olsun ki, orqanizmdə öz-özünə yox olmadan çoxala bilirlər. Doktor, HPV xərçəngə nə qədər vaxtda çevrilə bilər? Təəssüflər olsun ki, human papillomavirus orqanizmdə var olduğu zaman 3-7 il ərzində orqanizmdə zamanla dəyişikliklərin baş verməsinə səbəb olur və uşaqlıq boyunundakı durumun dəyərləndirilməsi üçün 3-6 aydan bir profilaktik müayinələrdən keçməyiniz, ən azı 6 aydan bir kolposkopik müayinə və pap smear analizinizin verilməsi məsləhət görülür. Doktor, HPV immunitetlə əlaqədardır? Bəli. Təəssüflər olsun ki, immun sisteminiz zəif olduğu zaman HPV orqanizminizdə aktivləşə bilir və müalicə təyin edilsə belə müalicə prosesiniz ləngiyərək uzana bilər. Doktor, HPV pozitivdir, pap smear normaldır. Bu nə deməkdir? Human papillomavirusun pozitiv olması mütləq deyil ki, pap smear analizinizdə də uşaqlıq boyununda dəyişikliklər olsun. Bu, zamanla əgər diqqətsiz, nəzarətsiz qalarsa, uşaqlıq boyunuzdakı ola biləcək dəyişikliklərin önləmini almanız üçün tövsiyə olunan bir müayinədir. Pap smear analizi zamanında baş verə biləcək dəyişiklikləri öncədən aşkarlanmanıza yardımcı ola bilər.